Abşeron rayonunda 1998. yıl təvəllüdlü Daşqın, qısqanclıq zəmininde 1994. yıl təvəllüdlü bacısı Aytanı qətlə yetirib. Hadisə ötən il sentyabrın 25-də Masazır qəsəbəsində baş verib. Daşqın onunla birgə yaşayan bacısı Aytənin mütəmadi olaraq evə gec gəlməsi, sonuncu dəfə axşam saatlarında yenidən evdən çıxaraq gecə olmasına baxmayaraq evə qayıtmaması, iradlara məhəl qoymaması səbəbindən yüngül həyat tərzi keçirib başqa kişilərlə pul qarşılığında intim münasibətdə olduğunu ehtimal edib. Daşqın bacısından qisas alaraq onu öldürmək qərarına gəlib, evin yataq otağında çarpayının altında cip bıçağını götürüb və sentyabrın 25-də gecə saat 1 radələrində evdən çıxıb. Yaxınlıqda dayanaraq bacısının evə gəlməsini gözləyib. Gecə saat 2 radələrində Aytənin 2015-ci il təvəllüdlü oğlu ilə Nissan Taiga markalı avtomobildən düşdüyünü görüb, o bacısına yaxınlaşaraq yaşadıkları evin həyətinə giriş darvazasının qarşısında az yaşlı uşağının gözü önündə ona bıçaqla zərbələr vurub, qadın aldığı xəsarətlərdən vəfat edib. İstintaq orqanı tərəfindən Daşqının barəsində Cinayət Məcəlləsinin 120.2.4-cü xüsusi amansızlıqla və ya təhlükəli üsulla adam öldürmə maddəsi ilə ittiham elan edilib. Cinayət işi üzrə təqsirləndirilən şəxs qismində ifadə verən Daşqın ona elan olunmuş ittiham üzrə özünü qismən təqsirli bilib. Bildirib ki, subaydır, əvvəllər Avtoyuma məntəqəsində işləyib, sonra fəhləliklə, son olaraq sürücülük fəaliyyəti ilə məşğul olub. Təxminən hadisədən əvvəl 10 gün idi işsizdim. Anam, bacılarım Səidə və Aytən, habelə Aytənin 7 yaşlı oğlu Əli ilə birlikdə yaşayırdı. Aytən böyük bacımdır. Münasibətlərimiz əvvəllər yaxşı olub, hər hansı ədavət saxlamamışıq, münaqişə etməmişik. Təqsirləndirilən şəxs qeyd edib ki, Aytən 8 il əvvəl Lənkəran sakini Muxtar adlı şəxslə ailə həyatı qurub, bu nikahdan onların Əli adlı bir övladı olub. Aytənlə Muxtar evləndikdən sonra təxminən 3 ay müddətində onun anasının Digah kəndində yerləşən evində yaşadı. Sonra Muxtar anası ilə yola getmədiyi üçün Aytənlə birgə yaşadığımız evə köçdülər. Bir neçə il əvvəl onlar rəsmi qaydada boşandılar. Həmin vaxtdan Aytən oğlu Əli ilə birlikdə həmin evdə yaşadılar. Boşandıqdan sonra Muxtar işləmək üçün Rusiyaya getdi. Ayrılmalarına baxmayaraq Muxtar Aytənə maddi cəhətdən köməklik edir, bacıma pul göndərirdi. Bacım pulları yığıb boşandıqdan təxminən bir il sonra özünə Nissan Taiga markalı avtomobil aldı. Daşqının sözlərinə görə, bacısı hadisədən təxminən 6-7 ay əvvəl Xırdalan şəhərində Xəzinə Plaza şadlıq evinin yaxınlığında adını xatırlamadığı gözəllik salonunda işləməyə başlayıb. Hadisədən əvvəl axşam saatlarında evə gəldikdə bacımı və oğlunu evdə görmədim. Anamdan bacımı soruşdum. Anam onun qaynatası Gilə olduğunu dedi. Anama lap yaxşı, yağış yağır. Aytən de gəlməsin. Bu havada maşın sürüb evə qayıtmasın. Qalsın qaynası gildə. Səhər baxı gələr dedim. Bundan sonra anamın telefonunu götürdüm və şəkillərə baxmağa başladım. Bu vaxt şəkillərin içərisində Aytənin oğlu Əlinin şəklini gördüm. Şəkildə Əlinin divanda oturduğunu, divanın başında kişi qolu olduğunu sezdim. Əlinin yanındakı kişi düşməsinin deyə şəklinin kəsildiyini düşündüm. Anamdan şəkildə qolu düşən şəxsin kim olduğunu, şəklin harada çəkildiyini soruşdum. Anam əvvəlcə cavab vermədi. Sonra bilmirəm dedi. Anamın bu barədə bildiyini, sadəcə danışmaq istəmədiyini düşündüm deyə Daşqın ifadəsində qeyd edib. Təqsirləndirilən şəxs deyib ki, daha sonra WhatsApp-da bacısına bir neçə dəfə zəng etsə də o zənglərə cavab verməyib. Sonra anam Aytənə zəng etdi. Onu evə çağırdı. Həmin vaxt atam da Aytənlə danışdı, ondan evə gəlməsini istədi. Bundan sonra Aytənə video zəng etdim və zəngə cavab vermədi. Video zəngdə Aytənə artıq gec olduğunu dedim. Evə
tez gəlməyini tapşırdım. O buna məhəl qoymadı və qaynanası cildə olduğunu bildirdi. Sanki Aytən hamamda idi. Bu səbəbdən qaynanası cildin həyətini göstərməsini istədim. Lakin Aytən bunu etmədi. Bundan əsəbləşərək Aytənə tez evə gəlməsini bildirdim. Aytən zənci sonlandırdı, deyə təqsirləndirilən şəxs əlavə edib. Təqsirləndirilən şəxs bildirib ki, daha sonra bir neçə dəfə zəng etsə də Aytən zəncilərə cavab verməyib. Bacıma sonuncu dəfə gecə saat təxminən 1-2 radələrində zəng vurdum. Lakin zəngə cavab verilmədi. Hələ təxminən 3 il əvvəl yaşadığım evdə olduğum vaxt bacımın mobil telefonla tanımadığım bir kişi ilə danışdığını bildim. Ona məni və atamı cəmaat içində biabır etməməyi məsləhət gördüm. Həmin vaxtdan sonra bacımın kiminləsə telefonla danışdığını görməmişəm. Çünki səhər evdən çıxır, işlə əlaqədar çox vaxt gec evə qayıdırdım. Bacım da çox ünsiyyətim yox idi. Yalnız hadisədən təxminən 3-4 gün əvvəl gecə saat 4 radələrində yaşadığım evə gəldikdə bacımın öz yataq otağında hansısa kişi ilə telefonla danışdığını başa düşmüşəm. Həmin vaxt bacıma heç nə demədim. Yatacağım otağa keçdim. Lakin əsəbləşdim, deyə daşqın ifadəsində qeyd edib. Təqsirləndirilən şəxs deyib ki, bacısı avtomobilini kreditini ödəyib, öz xərclərini qarşılayıb və bahalı paltarlar alıb. Gözəllik salonunda işləməklə bu imkana sahib olmaq real deyildi. Bacımın kiminləsə pul qarşılığında görüşərək cinsi əlaqədə olmasına görməmişəm və eşitməmişəm də. Onun həyat tərzi, davranışları başqa kişilərlə görüşməsindən xəbər verirdi. Aytən evə əvvəllər ara bir gec gəlib, bəzi vaxtlarda işdə olduğunu və işinin uzandığını deyib, məndən və valideynlərimdən icazə alaraq gecikib, deyə təqsirləndirilən şəxs qeyd edib. Daşqının ifadəsinə görə son zamanlar Aytən evə gec gəlməsini əsaslandırmır, bu barədə iradlara əhəmiyyət vermir, onu vecinə almırdı. Aytənin işlə əlaqədə evə gec gəlməsi məndə şübhə yaratdı. Məndə və ailədən gizlətdiyi nələrsə var deyə düşündüm. Bütün bu nüansları məndə Aytənin müxtəlif kişilərlə pul qarşılığında görüşərək cinsi əlaqədə olması şübhələrimi artırdı. Beləcə bacımı öldürmək niyyətimi gücləndirdi. Aytəni görən kimi bu hərəkətlərinə görə onu öldürməyi tam qərarlaşdırdım. Daşqın qeyd edib ki, daha sonra yaşadığı evə çarpayısının altına qoyduğu cib bıçağını götürüb, gödəkçəsinin cibinə qoyub. Bacım da son dəfə danışıqlandıqda evə gələcəyini dediyi üçün anama bir saatə qayıdacam, işim var deyərək evdən çıxdım. Yaşadığım evin arxasında dayandım və bacımın qətlə yetirmək üçün gəlməsini gözlədim. Təxminən 10-15 dəqiqə sonra bacımın avtomobilinin həyəti giriş dərvazasının qarşısında dayandığını gördüm və avtomobilə yaxınlaşdım. Avtomobildə Aytəndən başqa bacım oğlu Əli də vardı. Bircə avtomobildən düşdükdən sonra əlini başa verəcək hadisəni görməməsi məqsədilə darvazadan içəri, yəni həyətə girsin deyə üstünə qışqırdım. Bacımdan bir neçə dəfə haradan gəldiyini soruşdum. Lakin mənə cavab vermədi. Gödəkçəmin cibimdən çıxararaq sağ əlimdə tutduğum bıçaqla bacımın bədəninin müxtəlif nahiyələrindən zərbələr vurdum. Aytən ay mama, ay mama deyə qışqırmağa başladı. Zərbələrin təsirindən bacım maşınla darvazalar arasında qalan ensiz yerə yıxıldı. Sonra onu yerdə bir neçə zərbə vurdum. Lakin Aytənə konkret neçə zərbə vurduğumu, zərbələrin Aytənin hansı nahiyələrinə dəyməsini xatırlamıram. Bacımı bıçaqlayarkən əlinin orada olduğunu, bu hadisəni görüb görmədiyini də yadımda deyil, deyə daşqın ifadəsində göstərib. Təqsirləndirilən şəxs qeyd edib ki, ilkin ifadəsində hadisənin əlini gözü önündə baş verməsini, hadisə zamanı əlinin avtomobildən yerə düşdüyünü və Aytənin onun tərəfindən bıçaqlandığını görərək ağlayaraq qışqırmasını vurğulayıb. Əslində belə bildirmək istəməmişəm. Sadəcə hadisənin psixoloji təsiri ilə əlaqədar yəqin ki, sual tam başa düşmədim, düşmədən belə cavab vermişəm. Aytənin qışqıraraq səslərinə
Anam çölə çıxdı. Mən isə dərhal üzü yoxuşa doğru qaçaraq oradan uzaqlaşdım və bıçağı yaşadığım evdən təxminən 250-300 metr aralıda Göyçə otelə köhnə Roma oteli arasındakı yolun yuxarısında olan boş əraziyə tulladım. Daha sonra tanışım olan taksi sürücüsünə zəng etmək istədim. Lakin telefonumda kontur olmadığından zəng getmədim. Masazırda dayımın yaşadığı evə getdim, həyətin giriş darvasına içəri girdim və dayımı səslədim. Yuxudan ayılan dayım məndən nə baş verdiyini soruşdu. Ona yalandan atamla mübahisə etmişəm. Məni evdən qovub, konturum yoxdur. Telefonunu ver, tanışıma zəng edim. Gəlib məni şəhərə aparsın dedim. Dayım isə, dəlisən, atanla niyə mübahisə edirsən ki, dedi və telefonunu mənə verdi. Tanışım Seymura zəng etdim və onu da yalandan atamla mübahisə etmişəm. Atam məni evdən qovub, pulum, param yoxdur. Gəl Masazırdan qəbristanlığın yanına, məni Qaraçuxura apar dedim. Seymur 4-5 ildir ki tanıyıram. Hər ikimiz taksi sürücüsü işlədiyimizdən münasibətlərimiz vardı. Dayım dildən çıxıb Masazırdakı qəbristanlığa getdim. Təxminən 30 dəqiqə sonra Seymur gəldi və mən avtomobilinə əyləşdim. Yolda yenə də Seymura atamla dalaşdığımı, atamın məni evdən qovduğunu söylədim. Səhərə qədər yata bilmədim. Özümə nə vaxta da gizlənəcəm ki, dedim. Sonra təslim olmaq qərarına gəldim. 20 yanvar metro istiqamətində Seymur məni maşınla götürən zaman artıq bacımı öldürdüyümü bildi. Çünki bu barədə daim Seymura demişdi. Seymur mənə təslim olmağı məsləhət gördü. Ona onsuz da təslim olacağımı dedim. Avtomobili Abşeron rayon polis idarəsinə sürməsini istədim. Saat təxminən 13 radələrində Abşeron rayon polis idarəsinə getdim və təslim oldum. Polis əməkdaşlarına bacımı öldürdüyümü bildirdim deyə təqsirləndirilən şəxs ifadəsinə belə yekun vurub. Bu cinayət işinə Sumqayıt Ağır Cinayətlər Məhkəməsində baxılıb, məhkəmənin hökmü ilə Daşqın 15 il müddətinə azadlıqdan məhrum edilib.